Paytaxt sakinlərindən biri Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə müraciət edərək bildirib ki, Binəqədi rayonu ərazisində ona məxsus Fiat markalı avtomobildən bir ədəd mobil telefon oğurlanıb. Rayon polis idarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qeyd edilən oğurluq hadisəsini törətməkdə şübhəli bilinən Bakı şəhər sakini saxlanılıb. Əvvəllər məhkum olunmuş Emin Məstanovun ətrafında həyata keçirilən əlavə əməliyyat istintaq tədbirləri nəticəsində onun sentyabr ayı ərzində Binəqədi rayon ərazisində daha 3 nəqliyyat vasitəsindən mobil telefon və pul oğurladığı da məlum olub. Şəxs telefonları paytaxtın müxtəlif ərazilərində satıb. Məstanovun yaşadığı mənzilə baxış zamanı oradan 0,231 qram narkotik vasitə olan heroin aşkar edilərək götürülüb. 5-6 dənə maşına telefon aparmışam. Gəlib aptekin yanına dayanmışam. Gəlsin, apteka girəndə qapısa sığılıb, gəlib gətirmişəm telefonu. Mən gül tükənli olub onun yanına, keçəndə gəlsin düşüb. Hər bir işin məktəbsin gül almağa, gidib gətirmişəm oradan. Polis əməkdaşları paytaxt ərazisində avtomobillərdən uğurluqlar edən daha bir nəfər də saxlayıblar. Xətai rayonu polis idarəsi 34-cü polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində 3 avtomobili qarət etməkdə şübhəli bilinən Mingəçevir şəhər sakini Rövşən Əşrəfov tutulub. Maşınlar olub da, baxmışam, niyəsi yoxdur, götürüb aparmışam telefonları. Aparıb satmışam, təşkilmişam. Faktlarla bağlı Binəqədi və Xətai rayonu polis idarələrində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, zəruri istintaq hərəkətləri, əməliyyat axtarış tədbirləri davam etdirilir. Polis əməkdaşları uğurluq etməkdə şübhəli bilinən bu şəxslərin digər analoji cinayətlərdə iştirakını istisna etmirlər. Onların qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi və ya Binəqədi eləcə də Xətai rayon polis idarələrinə müraciət edə bilərlər.